Azerbaycan'dır. Azerbaycan qibləgahım, ilk ümidim, son pənahım. Səndən ayrı həyat mı var? Qollarımda qandal olsa, ayağımda buxa olsa, yenə dizin dizin sürmərəm qucağına. Gözlərimə pərdə isə ışıq gələr sürsəm sən pak müqəddəs torpağına. Hər vücudda iki göz var, iki ayaq, iki əl var, iki qulaq. Fəqət, fəqət ürək birdir, dil də birdir. Demək onda dirək birdir. Neçə versən hər əzayı, yüz at versən, nəhayətdə vətən birdir. Bayraq nədir deyə sorsan caban, necə ədəd, yad, gödə batandır bayraq. Verib sancıldığı torpağa salam, yurdum təmini asandır bayraq. O mavi rəngdə turan axtar, al rəngdə qanayan yaranı axtar, yaşılda İslam, Quran axtar, hər bir rəngə anlam qatandır bayraq. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Daim dolasan savaş günündə, əsgər silahı ilə səni tən görüm. Yalnız səfər çalmış şəhid önündə, səni alqışlayın, əyilən görüm. Göylərdə uzanıb üçənci bayraq, sən onu göylərdə ölməyə qoyma. Mənliyimin başında qığılcım yatab, yana ey vətən, sən onu sövməyə qoyma. Göylər mavi rəngli, tül ipək olsun, dünya al gelsin, gül çiçək olsun, ömür yaşıl donlu, gələcək olsun, milləti bu yoldan dönməyə qoyma. Sən sən azadlıq eşqim, sən sən hür deyəcəm, ən son nəfəsində sənə şiir deyəcəm, Şuşada sən qunduğunda şapir deyəcəm, çəkəcəm gözünə, köyəm düşən torpağa, Azərbaycan bayrağı, Azərbaycan bayrağı. Məndə heykələdə 5 parçasıyam, mən sabah azadlıq çəkişəm, neçə şəhət dodağımın vətən deyən harayıyam, mən dərinə dağlanıb hələ misli görünməmiş elə zəfər çağasıyam, mən müqəddəs yerim, mən Azərbaycan bayrağım, Azərbaycan bayrağım. Cəlil babalardan hayarlı bir səs, süt sevən bir bayraq bir daha inməz, azadlıq eşqimiz tükənər müqəd, ya Rəbbim bu eşqi sönməyə boyma. Dinimiz, dilimiz, torpağımız var, dağımız, çölümüz, irmağımız var, ey vətən üç rəngli bayrağımız var, zirvəyə